Dəlil yox, sübut yox. Hadisə ilə bağlı isə yalnız bir görüntü var. Azərbaycan polisinin işgəncə görüntüsü. Maraqlısı isə budur ki, hadisəni elə məhz vətəndaşın dostu sayılan, xalqın təhlükəsizliyini qoruyan məhz bu hüquq işçiləri, polislərimiz lent alıb. Məsələnin daha bir qaranlıq tərəfi isə işgəncəyə məruz qalan şəxsin avtoxuliqanlıq etdiyi iddia edilən şəxs olmamasıdır. Səbəb hər nə olur olsun, vətəndaşların hüquqlarını pozmaq, təqsirləndirilən şəxsləri cinayət məcəlləsinə uyğun olmayan maddələrlə cəzalandırmaq hüquqi baxımından yol verilməzdir. Təqsirli bilinən Hüseynli Məhəmməd Bəhruzoğlunun ailəsi isə öz növbəsində polislərin etdiyi əməldən şikayətçidirlər və məsələyə düzgün baxılmasının qanun nədirsə onunla həll edilməsini tələb edirlər. Xatırladaq ki, bu polis əməkdaşlarının ilk belə işi deyil. Son olmasına isə yalnız ümid edirik. Yəni, mən haqqımı tələb edirəm ki, bu uşaq bayırda gəzə-gəzə, sən gəl yenə Hüseynli Məhəmmədi, heç nə olmamış kimi apar, işgəncə ver, döy, söy, onu biyabır et, onu paylaş yenə. Bu hansı, harada yazılıb, bu hansı qayda qanunda, hansı dəftərdə də, hansı kitabda yazılıb, gətirsinlər, qoy bunu bütün cəmiyyət oxusun. Bütün buna hamıya bəyan olsun ki, bu hardadır, harada yazılıb. Bax, bu mənə, bu çox maraqlıdır ki, hardadır bu. Mən danışa bilmirəm, çox əsəbləşirəm. Məni bu olanlar çox sarsıdır. Nəinki məni, mənim qızımı, mənim kürəkəmin qardaşını, atasını, anasını, bütün qohum əqrəbəni göydən yerə vurublar. Bu polislər, bu elədikləri, mən bütün polislərə şamil etmirəm. Bizim əlbət ki, çox gözəl polislərimiz də var. Mən onların qarşısında baş əyirəm. Yaxşılarının, amma pislərə nifrət edirəm. Haqsız yerə onu, həqiqətən də haqsız yerə. Onun maşını əlindən alıblar, bu bir. Onu haqsız yerə içəri salıb, haqsız davranıblar, bu iki. Yəni ki, ağla sığmayan hərəkətlərinlə bizim bu polis qardaşlarımız, güvəndiyimiz polislərimiz, onun da ümumiyyətlə hər bir vətəndaşın belə deyək, hüququnu tapdalayıblar. Tək onun yox. Hətta bizim də hüquqlarımız tapdalanmış olub bununla da. Həm də buradan demək istəyərdim ki, o uşağın pravası əlindən alınıb, lişeniyə gedib, yəni ki, onun maşını əlindən alıb, aparıblar, salıblar, yəni ki, vermirlər maşını ailəsinə. Yəni, ümumiyyətlə istəyərdim ki, bu işə baxılsın. O polislər qanun qarşısında cavab vermədilər. Məhəmmədə olunan o işgəncə, biabırçılığı onlara elətdirib. Sosial şəbəkədə biz bunları paylaşmaq istəyirik və Məhəmməddən üzr, onun ailəsindən üzr istəməlidirlər. Bu haqq yerdə qalmamalıdır. Mən çox-çox xahiş edirəm. Mən cənab nazirimdən, İlham Əliyevdən, Lisə prezidenti Mehriban Əliyevdən mən bunları çox-çox yalvarıram, xahiş edirəm. Bir ana kimi, bir vətəndaş kimi mən Məhəmmədin qaynanasıyam. Amma ki, mənə o oğuldur, mən onun demək olar ki, anasıyam. Harada görünübdür ki, vətəndaşı tutub səbəbsiz yerə aparsınlar, salsınlar içəri, xəbərdarlıq etmədən, yəni onun özünün xəbəri olmadan ki, nəyə görə tutulub. Üstəlik, bu vətəndaşı sən gətirib, cavan bir insan. Sən onun mənliyini tapdalayıb, əlinə sən verəsən şvabranı və nə bilim nəyisə verib, sən onu ayaq yolu təmizlədəsən. Bu, harada görsənir. Yəni, gətirsinlər, çıxatsınlar, desinlər ki, hə, belə bir şey var, biz bu qanuna uyğun hərəkət eləmişik və bu əzabı, bu işgəncəni ona vermişik. Var yəni elə bir şey, yoxdur. Mən 102-yə 2 dəfə çıxmışam, mən onlara mən müraciətimi bildirmişəm, bütün bu olanları mən onlara demişəm. Yenə zəng vurdum, dedim, deyir, bu ərizə şəklində biz xanım bunu yəni bildirəcəyik, narahat olmayın. Onun qardaşı da çıxıb yüzküyə, atası da çıxıb. Yəni, biz bu işi belə qalmağını istəmirik. Bu biyabırçılığı istəmirik ki, bu belə əvəzsiz qalsın. Həmən bu Məhəmmədin 117 markalı maşını ilə əya haradasa avtoşluq edibsə, kameralar açılsın. Videolar, nə yaxşı Məhəmmədi çəkib, biabır edib, onu sosial şəbəkəyə qoyur, öz profilinə sildiririk, yenə açır qoyur, bunu edirsə. Niyə Məhəmməd avtoşluq edib, dinc əhalini narahat edibsə, tərbiyəsizlik edibsə, niyə bunu çəkib, gətirib bizə qarşımıza qoymur ki, bax, sizin kürəkəniniz, sizin oğlunuz, ata sənin oğlun, qardaş sənin qardaşın bunu edib, niyə bunu etmirlər? Biri çıxsın, izah eləsin, əgər qanunvericilikdə elə bir şey varsa, əgər prezident elə bir qərar qəbul edibsə, polisə o ixtiyar icazəni veribsə və təsdiqləyibsə, polis hansısa vətəndaşı öz başına və fərqi yoxdur, səbəbli səbəbsiz yerə, sala içəri və orada onu döyə və onu ala kameraya.
hansı devirdə yaşayırıq. Biz sözümüzü deyə bilmirik, nəyə görə? Çünki qorxuruq, amandır sözümüzü deyərik, polis qardaşımızı tutar. Amandır sözümüzü deyərik, ərimizi tutar, oğlumuzu tutar, nəyə görə? Deyə bilmərik sözümüzü. Mən də bu ölkənin azad ölkə deyil, azad ölkənin vətəndaşıyam.